Xətai rayon Mərkəzi Kitabxanasında Əbədi Yaşayanlar layihəsi davam edir. Bugün haqqında danışacağımız Azərbaycan Silahlı Qüvvələrinin əskəri Şəhid Orxan Qəhrəmanov haqqındadır. Orxan Qəhrəmanov 1991-ci il martın 28-də Bakı şəhərində anadan olub. 1997-2006-cı illərdə En Rəfiyev adına 104 saylı Suraxanı rayon orta məktəbində təhsil alıb. Orxan Qəhrəmanov 2009-cu ildə müddətli hərbi xidmətə çağırılıb. 2009-2010-cu illərdə Azərbaycan Silahlı Qüvvələrinin Ağcabədi rayonunda yerləşən En saylı hərbi hissəsində xidmət edib. Azərbaycan Silahlı Qüvvələrinin əskəri olan Orxan Qəhrəmanov 2020-ci il sentyabrın 27-sində Azərbaycan Silahlı Qüvvələri tərəfindən Ermənistan işğalı altında olan ərazilərin azad edilməsi üçün başlanan 2-ci Qarabağ müharibəsi zamanı Füzuli, Xocəbənd, Cəbrayıl, Qubadlı və Zəngilan rayonunun azadlığı uğrunda gedən döyüşlərdə iştirak edib. Orxan Qəhrəmanov oktyabrın 21-də Füzulinin azad edilməsi zamanı şəhid olub. Bakı şəhərində torpağa tapşırılıb. Azərbaycanın ərazi bütövlüyünün təmin edilməsi uğrunda döyüş əməliyyatlarına qatılan və hərbi hissə qarşısında qoyulmuş tapşırıqların icrası zamanı vəzifə borcunu şərəflə yerinə yetirdiyi üçün Azərbaycan Prezidenti İlham Əliyevin 15 dekabr 2020-ci il tarixli sərəncamına əsasən Orxan Qəhrəmanov ölümündən sonra Vətən uğrunda medalı ilə təltif edildi. Azərbaycanın Xocəbənd rayonunun işğaldan azad edilməsi uğrunda aparılan döyüş əməliyyatlarına qatılaraq şəxsi igidliyi və şücaəti nümayiş etdirdiyinə görə Azərbaycan Prezidenti İlham Əliyevin 25 dekabr 2020-ci il tarixli sərəncamına əsasən Orxan Qəhrəmanov ölümündən sonra Xocəbəndin azad olunmasına görə medalı ilə təltif edildi. Allah rəhmət eləsin.